Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilərimiz, sizləri Mərdəkanın ən gözəl küçələrindən birindən salamlayıram. Sizə bir dənə villa göstərəcəm. Bir dənə villa göstərəcəm, dəyərli izləyicilər. Superin superi. Gəl, gəl. Cənnətdən bir qısoq kəsib gətirib qoyublar Mərdəkana. Görün nə gözəl bir həyətə keçmişik biz, əziz izləyicilərimiz. 8,2 sot, 400 kvadrat, 6 otaq, çox möhtəşəm bu villanın bütöv olaraq təqdimatı inşallah Elmir Əmlak YouTube kanalında olacaq. Bu gözəl villa Mərdəkanda yerləşir. Qiymət isə bugünkü gündə 980 min manatdır. Həyətdə söhbətgah, manqal, hovuz, evin sol tərəfində isə verandası var oturmaq üçün. İndi isə keçirik, qısa olaraq buranı sizlərə təqdim elədim. Keçək evin birinci mərtəbəsindən sizə qısa olaraq təqdimat eləyim. Bütöv olaraq bir daha söyləyirəm, çəkilişimiz Elmir Əmlak YouTube kanalında olacaq. Təşəkkür edirəm. Biz hal-hazırda bu villanın, gözəl villanın, qəşəng villanın birinci mərtəbəsindəyik. Dəhliz, divarın içərisi bütöv olaraq dolablar, sol tərəfdə bəzənmə stolu, 6 dolab, çox qəşəng. Birinci mərtəbədə bir yataq otağı, mətbəx, qonaq otağı, ümumi sanitar qovşağı yerləşir. Qısa olaraq qonaq otağını göstər. Keçək birbaşa mətbəx otağına. İkinci mərtəbəni göstərməyəcəm, dəyərli izləyicilərimiz. Onsuz da demişdim, təqdimatımız YouTube kanalımızda var, olacaq. Keçdim yataq otağı və mətbəx. Gəl keçək mətbəxə. İkinci mərtəbədə 4 dənə yataq otağı, 2 yataq otağının özünün sanitar qovşağı və gözəl bir mətbəx otağı var. Burada biz birinci mərtəbədəyik. İkinci mərtəbə haqqında bir daha məlumat verim. İkinci mərtəbədə 4 yataq otağı yerləşir. Bu da həyətin bütöv olaraq kamera xəttləri, kameraları. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.